Yaşlı kadının hilesine düşüp kadının kürekenini bıçakla ölümcül hala saldı. Məcid Əbilov Fərid'in kaynanası ile birlikte Fərid'i öldürmek məqsədiyle yasamala Fərid'in yanına gedirlər. Məcid Əbilov bir neçə bıçakla Fərid'in bədənini deşik deşik edir. Xoşbəxtçilikdən Fərid ölmür. Ölümcül halda tez xəstəxanaya aparılır. 7 illik ailəni dağıdıb iki qız balanı atadan ayırdılar. Audio Jungle.